Bəni İsrail peyğəmbərlərindən birinin zamanında bir nəfər abid ibadət eləyirdi, yatmışdı, yuxu gördü. Yuxuda gördü ki, məhşərdədir, məhşər günüdür. Allah təbarək və təala tərəfindən nida olundu, bu abidə deyildi ki, mənim lütfümün və rəhmətimin sayəsində udxuli cənnəti, udxuli cənnəti, daxil ol mənim cənnətimə. Abid döndü, dedi ki, mən sənin lütfün və rəhmətimin sayəsində niyə? Mən cənnətə daxil oluram əməlimin sayəsində. Mən əməl eləmişəm. Allah təbarək və təala dedi ki, bunun bir əməllərin hesab kitab eləyin. Görək bunun əməllərinin sayəsində bu cənnətə daxil ola bilər ya yox. Bunun əməllərin hesab kitab eləyəndə Allahın buna lütf elədiyi bir dənə narı, nar dənəsin, bir narı götürdülər, qoydular tərəzinin bir tərəfinə, bu yuxuda görür. Bunun elədiyi bütün xeyirli əməlləri qoydular tərəzinin bir gözünə. Bu baxdı gördü ki, Allahın buna lütf elədiyi bir dənə nar bunun elədiyi bütün ibadətlərdən ağır gəldi. Durdu ayağa, başladı ağlamağa, tövbə eləməyə. Dedi, ilahi, mən sənin nemətlərinlə necə əməlimi müqayisə eləyə bilərəm? Allah Musa'ya deyir, Musa deyir, ilahi, Allah nəbiyinə və aleyhissalam deyir, ilahi, mənə öyrət, mən sənin nemətlərimə necə şükür eləyə bilərəm? Necə eləyim, şükürün yerinə yetirim? Allah buyurur ki, Musa, nə ilə eləmək istəyirsən, o dil ki, onu ilə şükür eləmək istəyirsən, onu da mən vermişəm sənə. Bu, buna bənziyir ki, ilahi, məsələn, mən sənə deyirəm, mənim sənə 100 manat borcum var, mənə 150 manat ver, sən 100 manatı qaytarım. Yenə səndən Allah. İlahi, sən mənə nemətlər vermirsən, şükür eləmək istəyirəm. Amma onu ilə şükür eləyəcəm ki, o dili də sən vermirsən mənə. Onu da sən vermirsən mənə. Ona görə buyurur ki, əgər istəyirsən tohidin əla mərtəbələrin başa düşəsən, anlayasan, onda gərək ilk öncə Allaha baxışın gözəl olsun. Öz əməlləri və təqsirlə baxasan. Özüvə gərək həm xeyir əməlləri və həm pis əməlləri və pis əməlləri və qarşı ki, gərək tövbə edəyəsən, yaxşı əməllərini də böyük görməyəsən. Necə İmam Səccad əleyhissalamı deyirlər, ağa, sən bu qədər ibadət edirsən, deyirdi ki, mənim ibadətlərim Əlinin ibadətlərinin yanında nədir? Öz əməllərin kiçik görürdü. Bu kiçik görmək Allahın lütflərin insan gözündə böyüdər. Əli ibn Əbi Talib əleyhissalam gəldi Səsəət ibn Sulhanın yanına. Səsəət ibn Sulhan can verirdi, xəstə idi. Həzrət gəldi bunun yanına, xəstələnmişdi. Sonra dedi, səsə, birdən mənim sənin yanıva gəlməyin, iadətivə gəlməyim səni qürrələndirməsin. Demə gör, mən nə gözəl əməl sahibiyəm, Əli ibn Əbi Talib gəlib mənə dəyməyə. Bu səni qürrələndirməsin. Yəni, əməlləri böyük görmək lazım deyil. Əməllərimizi kiçik görsük, Allahın elədiklərin bəzi məsələlər var. Qoy, bunu da deyim, bəzi insanlar bunu tam özləri üçün açıqlaya bilmirlər. Bizdə səbəblər iki formadadır. Təsirlər ki, bizim həyatımızda var, iki formadadır. Bəzi təsirlər var, biz onları görürük. Əsas təsirləri biz görmürük. Təbii və mavara-u təbii təsirlər var. Təbii və qeyri-təbii təsirlər var. Təbii təsir budur. Mən bugün soğuqlamışam, gedirəm həkimə, həkim mənə bir dənə antibiotik yazır. Mən o antibiotiki qəbul edirəm, o antibiotikin təbii təsirini görürəm. Deyirəm, filan həkim çox güclü həkimdir, onun yazdığı dərman da güclü dərman idi, məni sağaltdı. Amma o dərmana sağaldıma gücün verən mavara-u təbii bir qüdrət var. Mən onu görmürəm. Mən onu görmədiyimə görə onu heç sayıram. Elə bilirəm, sadəcə bu maddi təsirlər doğru düzgündür. O təsir mənim gözümə görünmür. Orada məndə tohidə inam azalmağa başlayır. Bəzən görsən, Allah təbarək və təalanın elədiyi bizim pis zənn elədiyimiz məsələlər, kötü zənn elədiyimiz məsələlər əslində xeyirli işlərdir, xeyirli əməllərdir. Bir nəfər gəmi ilə gedirdi, batdı gəmi. Bu da düşdü bir təhər özün xilas eləmək üçün yaxında olan bir adıya, cəziriyə sığındı. Sığındı, gəmi də batdı, hər nə aradan getdi, bu qaldı tək. Başladı yavaş-yavaş o cəzirədə özü üçün şərait yaratmağa da məcburdur yaşayışı üçün. Birinci, ilkin ehtiyaclarını ödəmək üçün birinci içməli su yerini tapdı adada, nələr yiyəcək onu qeyd elədi. Özü içində bir dənə heyvanatdan özünü qorumaq üçün, həşəratdan özünü qorumaq üçün, təhlükələrdən xilas eləmək üçün özünə bir dənə daxma düzəltdi, çox çətinliklə.
Və uzaqdan gedirdi, içməli su bir yerini tapmışdı, gedirdi, oradan su götürürdü, gəlirdi. Bir gün yenə su gətirməyə gedəndə, qayıdıb gələndə gördü ki, bunun daxması alışıb yanıb. İndi günəşin istiliyindən alovlanıb, nəydən alovlanıb, bu daxma yanıb. Hələ o daxmanın yanına gələndə, çatanda ki, bu tam surətdə yanıb aradan gedib, özün itirdi və başladı üsyan eləməyə. Dedi, ilahi, o ki, məni gəmidə gətirdin, batırdın gəmini, bitər canımı qutardım, özümü bu adaya atdım, bu adada da neçə müddətdir burada çətinliklə qalmışam, əziyyətlər içində yaşayıram, güclə özüm üçün bir dənə daxma düzəltmişdim, bu daxmanı da gəldin burada mənim əlimdən aldın, niyə belə rəva bildin, niyə bunu mənə rəva bildin? Və bunu deyə-deyə üsyan elədi, özü də özündən getdi. Ürəyi getdi, qəşş elədi, narahatçılıq filan. Özündən getdi, bir də özünə gələndə gördü bir gəmidədir. Gördü, gözün açdı, gördü insanlar bunun üzün suluyurlar, gördü insanlar bunu həyata qaytarmağa çalışırlar. Gözün açıb özün bir gəmidə insanların içində görən kimi ilk sualı bu oldu. Siz məni necə tapdınız? Onlar ona cavab verdilər ki, sən atəş yandırmışdın, od qalamışdın. Biz o tüstüdən, oddan bildik ki, burada bir adam var. Gəldiyi ora, sən orada xilas elədi, gördüyü bayılmısan, aradan gedmisən. Elə ürəyindən keçirdik ki, ilahi, məni əff elə, məni bağışla. Mən sənə üsyan eləyirdim, halbuki o odu yandırmaq, o daxmanı yandırmaq mənim nicat tapmağım üçün, qurtulmağım üçün bir səbəb idi. Ona görə bizə rəvayətlərdə vurğulanır, əgər istəyirsiniz, tohidi yüksəldəsiniz, əla mərtəbələrin dərk eləyəsiniz, şirkdən, kiçik şirkdən, əməllərimizdəki şirkdən, rəftarımızdakı şirkdən uzaq olasınız, onda gərək Allaha hüsnüzən eləyəsiniz və öz əməllərimizə təqsirlə yanaşasınız. Əməllərimizə təqsirlə yanaşasınız. Bir günah eləyən kimi min gün ah eləyəsiniz. O deyir, bir günah etsəm, əgər min bir gün ah etməm gərək, min günah etmiş, yenə heç bir günahım yox mənim. Əgər bir nəfər adam bir günahına görə min gün ah eləsə, onun heç bir günahı qalmaz ki. Deyir, belə yanaşasınız əməllərimizə.